Salam izləyiciləri, bu gün sizi Xırdalanda mərkəzdə Heydər Əliyev Parkının yanında dayanacaqla arası 20 metr məsafədə olan 12 mərtəbəli binanın 3-cü mərtəbəsində 93 kvadratdan ibarət 2 ot, qanuni 2 otaqdan 3 otağa düzələn mənzillə tanış eləyirik. Kombisi var, kupçası var, ipotekaya yararlıdır. Qonaq otağından başladıq çəkilişə, göstərik qonaq otağının. Keçirik 2 yataq otağı, bir mətbəxindən tanış edəcəyik. Bu da yataq otaqlarından biridir. Eyvanıdır. Bu da kombisidir. Keçirik. Geniş belə bir üçüncü yataq otağı ilə tanış edirik sizi. Bu da mətbəxidir. Bütün pəncərələr mövcuddur. Bütün otaqlarda öz pəncərəsi var. İşıqlı mənzildir, orta təmirlidir, kupçalıdır. Bu da uzun dəhlizidir. Sadəcə sanitar qovşaqları da ayrı-ayrılıqdadır. Sadəcə işıq yanmadığına görə biz onu sizə təqdim edə bilmirik. Sanitar halamı təqdim edə bilərəm. Ora qaranlıqdır. İkinci dəxan. Bu da sanitar qovşağıdır. Yerləşdiyi yer Xırdalanda mərkəzdə Heydər Əliyev Parkının yanında. 12 mərtəbəli binanın 3-cü mərtəbəsində 93 kvadratdan ibarət kupçalı mənzil. 2-dən 3 otağa düzəlib. Kupçası var, ipotekada yararlıdır. Sizin də əmlakınız varsa satışda buyurun bizə müraciət eləyin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.